Herkese selam, bugün senden Minecraft'ta Survivor'ın 26. bölümünde. Şuralar bu bölümde deneyimleyeceğiz. Şuralar bu bölümde mob farmı düzenleyeceğiz. Bir de bak burada bizim çöllerimiz var. Burada ben çölleri size göstereyim. Bunlar ben biraz çok atmaya çalışmıştım ama diyesen çok almıyor o kadar. 3 tane. Ne vereyim size hemen? Bundan besini götürersiniz. Yok, götürmedi. Derimizi Jane'e gidelim. Totem derimi aldım. Attan. Aa, niye böyle oldu? Ha, fişim çeşidi. Bunları ben buğda vermeliyim. Buğda var mende diyorum ya da çörek. Çörek alabilirim aslında. Buğdan yığmak biraz vaxt aparacak diyeceğim. Çörek alalım verim. Şimdi köyümüzden çörek alalım pamonları verim. Ondan qabaq ben birinci dəmirim olmalı. Dəmirden zümrüt. Değişim ki zümrütüm olsun. Bundan ben alışveriş edeyim. Geçek. Hamısına ver geçek. İndi cevap daha alabilirim ondan sayın. Tam buradan girebileceğim. Hop ayda acırım ben. Neyse. Hiç ne olmaz. Cain cevim burası. Çok verek vereceğim. Al buna. Buna da ala. Al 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 al. Bəsdir siz o. Birazdan sonra yenə gələcəm. O, niyə belə oldu? Nəsə, getdik. İndi mob farmı düzətməyə başlayaq. İndi bizə lazım olan bloklar gəlim götürəm. Bir də bizə lazım olan bloklar götürək. Bax, bunu bura qoyum. Lazım olan bloklar hamısını qoyacağım bura. Bizə bayağı blok lazımdır. Bana belə göt hamısını. Sonra taxta lazımdır. Aha, burada bundan var, heç nə olmaz. Taxtaları da qoy bura. Dəmir lazımdır. Bir stek götürdüm. Sonra bizə su lazımdır. Kovam yoxdur, mən düzəldərəm burada tez 2 dənə. Var idi amma bilmirəm hardadır. Nəsə, suyu da götürərəm yolda. Suyum hazır getdi. Farmı hansı tərəfə qurum? Məncə bax bunun yanına qurum. Həm burada Afrika xəyanı. İkisi də işləsin eyni anda. Ya da bilmirəm. Biraz uzaq qoyuram bura bura. Bax bu ağacın tam yanında. Tam bura qoyacağıq. Deməli nə edirik? Bunu qoyaq yerə. Birinci crafting table düzəldək. Sonra çoxlu sandıq düzəldək. Sonra dəmiri birdən götürüm. Sonra süzgəc düzəldək 4 dənə huni yəni. Bax burada mən bir də bunları götürüm, yarı blok eləyim. Bir də burdan biraz blok götürək. Bunlar məsələn qoyum lazım deyil. Demə birinci sandıqlara qoydum. Sonra bunu da buna bağladım. Sonra basamaqlara götürdüm. Bunları qoyuram belə. Bunu da düzəltdim. Sonra blokları götürüb bunun ətrafını belə bağlayırıq. Tamam, bunu belə düzəltdik. Sonra bunu bir də üstünü belə qoyum. Altdakını qıracağım çünki buradan mobları vura bilim. Buradan iskədə götürdüm biraz. Aha, qoydum. Və indi buradan biz bunu sayacaq 22 blok qalxacaq yuxarıya. 1, 2, 3, 4, 5, 6, 22 qalxdım. Sonra düşün bunları qaldırım. Oha, ölürdüm. Ölməzdim, totemim var, heç nə olmaz amma nə pis düşdüm aşağı. Sonra indi bax bundan hamısını, bax bunun yuxarıya qədər hamısını belə qaldırmalıyıq. Hop, qalxdım 23 blok yuxarıya. Bax bundan sonra deməli 8 blok belə gedəcəyik. Bunu saymıram. 8 fisyon. Eynisini bura da eləyək. İndi bunun eynisini mən bura bir də bu tərəf eləyəcəm. Belə indi eləməyə başlayayım. Hop, elədim. Benim yatım hava qaraldı. Belə sizə daha qəşəng başlaram. Amma köyümüz çox qəşəng görürsən. Eyvah belə. Bir dənə tez yataq. Hop, sabahınız xeyir. Bir də bir şey deyim. Gəlin videoda love yüksəliyor çəkmək istəyirəm. Türklərdə çəkilləri love yüksəliyor 50-60 nəfərlə. İndi bizdə də çəkmək istəyirəm. Discord-u qoyacağım yorumlara. Gəlmək istəyən gələr bir 30-40 nəfəri falan. Bunu da atacağım. Gəlin ora. Çəkək daha qəşəng olsun. Linkini qoyacağım yorumlara. Çəkəcəyik onu. Ora gələrsiz oradan da belə kompüter, telefon fərqi yoxdur. Eləyəcəm ki, onlar da gələcək. Kompüterlə də gələcək. 50 nəfərlə oynaya bilərik inşallah. Davam edək. Bax, sonra bunu belə 2 blok qaldıracağıq. Bax bura. Buranı da götürəcəyik belə. Sonra bir də buradan davam. Bax belə oldu, indi bunu bütün tərəfləri eləyim belə mən. Tam bax buranı elədim belə. Ondan sonra bir də bax bundan içimə doldurmalıyıq. Hər tərəfə belə 4 bucaq bundan içimə doldurmalıyıq. Doldurmağa başlayayım, ola bilər ki bizə blok çatmayacaq amma orada qəşəng sürətli bir şəkildə yoxsa yığa bilərəm. Hop, bura qutardı, indi keçəm bu bir tərəfə eləyim. Aha, bura qutardı, keçək bu bir tərəfə. Blok qutardı, gedək blok kasıqan yaxşısı. Hansısa 2 dəqiqəyə kasıram. Çünki burada bizdə acelə olmalıdır. Gəldi acelə, mən bu bax bu tərəfə doğru qazaram. Oha, burada maden var imiş. Oha, keşf elədik keşfə. Aha, burada su da etəm. Bu tərəfə qazaq onda biz. Məncə bayağı kastım, bayağı kastım lazım. Olsa yenəcə kasarıq. Bu tərəfə biraz da qazayım. Sıcam bəs keşfə kastıq gedə bilərik. Bax, buradan qazdım. Buranı hələlik bağlayayım, sonra buranı keşfə düzəldərik. Uçaq gedək. Bu tərəfə də təmiz mob yerləri eləyərik, yəni farm ancaq. Farmdan soxum bura eləyərik. Başlayım bu səhət tam qutarım təmiz. Hop qutardı. İndi bax elədim axı buranı belə. İndi bu 2 blokda buranı yuxarı deməyəm. Bura biraz baqdada düzəldi. Buranı 2 blok belə qaldırmalıyım yuxarı. Onu da qaldırayım. Düşüm elədim. İndi baxım bir də bu yuxarısını belə qaldıracağım. Amma ondan qabaq mən bir dənə düşüm aşağıdan odunları götürüm. Bir də su götürüm kovaya. Birinci kovaya su götürüm. Götdü indi. Gidək buradan odun götürək. Bax, buradan odunları götdüm. Bunları çevirib taxtaya. Bir də bunları tuzaq
kapsayıram. 40 azdır. Buna hamısını tuzak kapsayayım. İndi çıxım yuxarıya. Bax, bunu 40. Hələ dursun bura. Tuzak kapılarını belə düzürük. Bundan sonra açırıq belə. Bunu indi hər tərəfə edəcəm. Bunu qırım. İndi bunu belə hər tərəfə edeyim. Aa, hava qararı. Məncə tez yatmalıyam ki, mob spawn olmasın burada. Yoxsa burada qırğın gedəcək. Bax, elədim belə bir şey, amma birinci gedək biz yataq. Çünki mob spawn olar burada. Bir dənə tez yatım. O vaxta kimi biz bir dənə köylüyə baxaq. Bundan köylülərimizə baxaq. Necəs? Bunlar hələ 3 nəfərdir. Bunlar niyə çoxalmır? Bilmirəm. Gedim yuxarıya. İndi bura mən birinci sınırsız su qaynağı eləyim. Şəm elədim. Hop, şəm elədim. Bax, bunları belə qoyduq. Bax, buradan su götürürəyim bura. Belə qoyuram. Hop, hop. Qoydum. Hamısı gəlib burada durur. Sonra su qaynağı lazım deyil. Tabi suları götürüm, bağlayayım bunları, qırım. İndi bax, yuxarıya çıxım. Bunu qır. Bax, indi burasını belə, bunun hamısını. Bax, indi bax, buranın hamısını belirləməliyim. Şimdi bağlamalıyım ki, bura qaranlıq olsun, mob spawn olsun. Hop, bununla qoydum. Bitti, indi mən buranı işıqlandırmalıyam. Kömür lazımdır, məndə yoxdur. Evdən, evdə də olmamalıdır, deyəsən ama. Bir dəyəm, məndə işıq yoxdur ki, base-dən işıq götürüm. Orada mob spawn olmasın deyə də. Burada olmalıydı, burada var. Qəşəyə görsən. Bax, indi bunun üstün işıqlandırıram ki, babayla rast gələ. Burada mob spawn olmasın, aşağıda daha çox olur. Bax, indi 16 blok yuxarı çıxacam buradan. 16 blok çıxdım. Sonra, bax, burada məndə iskele var. Bundan hamısını qoyum. Belə qalxsın yuxarıya. Bunu qırdım, yuxarı qalxım mən. Aha, fişim. Aha, çıxdıq. Sonra burada özümə yer düzəldməliyəm. Hə, sonra burada afikə durmağımız üçün yer düzəldirəm bax bura. Cam. Şeyim cam götürüm ora qəşəy baxa bilərəm aşağılara. Mənim də tutum hər ehtimala qarşı bir dənə var. Tam getdim camı indi gedək yuxarı. Sonra baxın belə blok eləyəcəm amma çatmayacaq. Heç olmaz bax bu tərəfə doğru baxaram mən. Arxamızı sonra düzəldərəm. Bunu belə qoyum. Tamam. Tam burada giriş yeri kimi birləşmək olar. Tam bax belə. Buradan köyümüzü görə bilirik. Burada afikə saxlayaram belə mən. Bax indi burada afikə saxlayanda aşağıda onlar spawn olacaq. Mən burada bir 5 dəqiqə afikə saxlayım. Uşaqlar bayaq dediyim kimi mən gələn videonu live yüksəldirəcək çəkmək istəyirəm. Yorumlara Discord sunucusunu sabitləyəcəm. Oradan gələ bilərsiniz. Orada mən yazacağam sunucunun adresini, navigatçıdır falan. Videonu nasıl çəkəcəyimizi mən deyəcəm. Orada hamını çağıracağam. Eyni anda video çəkək. Sən deyəcəm ki, 6-cı gün saat 2-də video çəkəcəyik. Hamı yığışsın. Yəni bir ortaq saat tapıb 40-50 nəfər yığışıb videonu çəkmək istəyirəm. İnşallah gələrsiniz, video alınar. Bir neçə dəqiqə sonra. Hop, deyəsən 10 dəqiqədə AFK-yam. Bir dənə baxım. İnşallah işləyir. Amma pis yerə qurmuşam. Çox mob var. Bir dənə mob çıxıb. Aa, bir dənə mob niyə çıxıb? Bir neçə dəqiqə sonra. Qalar, deməli bax belə bir şey elədim. Buna heç sökməyə ehtiyac yoxdur. Bax indidən nə qədər mob spawn olubdur. Bunları biz belə qoymayaq ki, bunlar ilişib düşsünlər aşağı. Buradan da aşağı getsinlər. Qardı bu. Buna üstünü tam belə bağladım, fisyon. İndi yuxarıda çıxıb Afrikə qoya bilərəm. Aha, fisyon. Girdim bura. Burada mən 5 dəqiqə gözləyim, moblar spawn olacaq aşağıda yavaş-yavaş. 5 dəqiqədə AFK saxlayıram, indi düşün baxım nə də var, bayaq kimi olmaz inşallah. Bir dəqiqə baxaq. Bayaq mob var, mən birinci bu creeper'ı öldürüm ki, mənim işimə çətinlik yerəməsin. 1, 2, 3, 4. Yandırdı nəyə məni? Niyə belə deyirsən? Şeyim yatın mənə, yaxşı soracağım bunu öldürürüm. Ora bir şey quracam. Ev ki mənə öldürməyəmə ehtiyac olmayacaq. Mən Afrika qalacam, ora mənə bir şey əşyalar verəcək. Ona görə də ora bir şey, belə bir şey qoşacam. Qoy birinci yataq. Ora mən kampa teşi qurmaq istəyirəm. Mən burdan şeyim biraz kömür götürürüm. Məndə burada olmalı idi. Bayaq qazmışdım deyə. Aha. Burdan mən bir uçum. Aa, bunlar niyə yoxa çıxdı? Bəlkə yatdım deyə. Bilmirəm. Ya da uzaqlaşdım deyə silinib. Amma var idi, çox var idi orada mob. Nəsə, əsas gördük ki, işləyir farmımız. 4 dənə kompetisi düzəldək. Elə bir şey bax, biz bu blokların yerinə bunları qoyacaq. Bunları da belə qoyuram ki, mən vuranmasın onlar. Deməli, farmımız işləyir də. Bronz da tehtək düşəcəklər, yanacaqlar, burada əşyalar gələcək belə. Uzaqdan bir də baxın görməcə olub. Məncə qəşi olub, bir axırıncı dəfə köylərin yanına gedim, görüm, çoxalıblar ya yox. Nə? Bundan niyə say 3-dən çox keçmir? Bunlara mən burdan çörək verim. Alın, hamısını verirəm sizə, götürün, yeyin. Paylaş. Deyəndə mən bağlayım o vaxta kimi. Uşaqlar, videomu burada bağlayım. Sağ olun, salamat qalın.